Füzuli şəhərində keçmiş məcburi köçkünlərin qayıdışı davam edir. Bugün növbəti köç kərvanı ilə Füzuliyə çatan ailələrə yeni mənzillərinin açarları təqdim olunub. 39 ailə olmaqla 140 nəfər Füzuli sakini doğma yurduna qovuşub. Yeni köçən ailələrə anamanın əməkdaşları tərəfindən mina və partlamalı silah sursatlarının təhlükəsi barədə ətraflı məlumat verilib. Naməlum əşyalar və cisimlərdən uzaq durmaları və belə hallarla qarşılaşdıqları zaman müvafiq qurumlara xəbər vermələri tövsiyə olunub.